Əziz həmvətənlər, əziz Azərbaycanlılar, mən Viktor Süleymani Almaniyadan xidmət izləyəm. Bu gün hamınıza salam ərz edirəm. Hər yerdə varsınız və mən sizə can sağlığı arzu edirəm. Bu gün mən yenə hüdudən saat, yarım saat xidmətinizdə olacağım və əvvəlinci bölümün həmişəki kimi bir qədər özüm danışacağım, təxminən yarım saat ta 40 dəqiqə və ondan sonra balaca fasilə alacaq və telefonları açacaq. Əgər sualınız olsa, mən xidmət üzrə varam. Və sualınız da lütfən bilə bilərsiniz, ortopedi qismətlərində məfsəl ağrılı, bel ağrılı və qolları, dizarı filan bu qismətlərdə də sual edə bilərsiniz. Və bugünkü danışığımı da keçən həftəki kimi şəkər xəstəliyinə ixtisas verdim. Ya qət mərəzi, bizim aralarda deyərlər qət mərəzinə ixtisas verdim. Və çünki keçən dəfə, yəni qət mərəzi bu cürdür ki, çox bunun barəsində danışmaq olar. Bu qol ağrı, bel ağrıdan sonra xəstəlikdir ki, həm çoxdur, çox şayədir millətimizin arasında və millətlərin arasında, insanların arasında və demək olar, keçən həftə də dedim, əgər müvazib olmayan insan xətərnak, xətərli bir mərəzdir. Yəni, mərəz özü xətərlidir, əvvəli bunun arızələri ki, bədəndə qabağa gəlir, ki, mən bugün də o barədə danışacağım, o xətərlidir. Yəni, belə deyək ki, əgər şəkər xəstəliyindən insanın böyrəkləri işləməsə, ki, məcburdur, dializ olunsun, ki, dializdə imkanı hər yerdə yoxdur. Məxsusən bizim ölkəmizdə dializ imkanı yoxdur. Ya öbürsü narahatçılıqları, məxsusən gözünki, ya məğzinki, beyninki, qəlbinki, bunlar bir təbələrin arızələrdir ki, bunlar xətərnəkdir və bunun da qabağını o zaman almaq olar ki, keçən həftədə mən xidmətizə dedim. O zaman insan bu mərəzin barəsində bir miqdar ixtilatı olsun və özü kontrol eləsin. Yəni, hamısın düktürün adına atmasın. Məsələn, düktür ki, deyilsən, düktürə fərzən bir rub, yarım saat ya tələsə-tələsə, bəzilərində mətəblərində o da məriz var ki, tələsə-tələsə müayənə edək və ondan olmaz, gərək özüzdə. Mən səy elədim bu həftədə bu barədə danışam və nə qədər çox danışsa, çünki mən tez-tez dedim, mümkün yaddan çıxmış ola, nə qədər çox danışılsa ev elə yaxşıdır bu barədə. Elə özüz deyilə bilərsiniz, bir-bir üzünə yolları məcəllələrdən, televizyonlardan bu barədə məlumat cəmləyəsiniz və bu xəstəliyi kontrol altında saxlayasınız. Yol, mən sözə veririz elə bunun illətlərindən başda keçən həftə dedim, niyə bu mərəz çox şayi olubdur və hərəkətin az olmağı və təğziyənin çox olmağı bunlar əlbəttə müstəhid edirlər. Keçən həftə dedim, bunlar iki cürdülər, bir tipi, bir növü cavanlarda olar. Rafə, lütfən şəkili nümrə 1-i mən yenə xatirlədim ki, şəkili nümrə 1 keçən həftə mən dedim. Siz burada bu əksdə çox gözəl də bir əksdir, pankirəsi görürsünüz. Yəni, bədəndə hər üzvün, hər əzanın özünün bir vəzifəsi vardır. Və yəni, bədən bilirdi ki, neçə müxtəlif əzalardan, üzvlərdən təşkil edibdir və hərəsinin bir vəzifəsi var bədəndə. Və bu əzalar ki, vəzifələri toplaşanda bir yerə insanın vücudun və insanın həyatını təşkil verir. Yəni, əgər bunların birində narahatçılıq olsa, məxsusən bəzilərində, elə biri də bu ki, pankirastdır ki, sarı görürsünüz burada, sarı
pankreasdır. Latin adı pankreasdır. Yolların bu əksdə siz göyrəngli səfra kisəsini görürsünüz. Yolların kisəyi səfradır ki, kəbətdən öd deyərdilər, bizim aramızda öd deyərdilər. Və o qırmızı da bağırsığın bir qismətidir. Əlbəttə mədə kəsilibdir. Üstdən ki görürsünüz, lüliyə mədənin zədindən kəsilibdir, yanından kəsilibdir və bu 12 barmaq ya çöbel fringa ya duodenum da deyirlər latin adında o deyicətdir. Qısa ki, bu da görürsünüz pankreasdır. Pankreasın da qət mərəzi ibarətdir bundan ki, bədəndə insulin ya yoxdur, əslən yoxdur, yəni pankreasdan bu tərəşi olunmuyor, ya da ki, vardır, azdır, az olmasa da əsəri yoxdur. Yəni, odur ki, əsər olacaqdır, insulinin bədəndə ki, sellulların divarəsində əsər olacaqdır ki, qənd qanla varid olsun sellulə, onun əsəri ya xasiyyəti müxtəlifdir. Həsb bənavərin qət mərəzi ibarəti bundan bədəndə insulin yoxdur. İnsulin də pankreasdan tərəşi olur. Pankreasın ayrı vəzifəsi də vardır. Bir insulin tərəşülü, bir də glukagon. Glukagon əlbəttə bu bərəks insulindir, yəni insulin qəndi azaldar, glukagon çoxaldar. Və bundan əlavə ayrı pankreasın da ayrı vəzifəsi vardır. Siz görürsünüz, onu bir boruş veriblər, vəsəlində bir lulə vardır. Orada diastazlar, enzimlər, enzimin bu latin loğatların təəssüflə türküsü yoxdur. Bəli, mən tozih veriyəm. Enzim nə nədir? Enzim gəlir tökülür. Oradan bir görürsünüz, balaca dəlik vardı, bağırsığa gəlir tökülür ora və orada qəzanı bu bizim deyəndə həzm. Həzm edir qəzanı. Yəni, insan ki qəzanı yey, hər formuda olsun, orada tədcih edir, həzm edir, ayrı bir-birindən və qəza ki, ət olsun, ya nişastələr olsun, ya şəkər olsun, ya çərbilər olsun, oradan yolları qana vardır. Və şəkər xəstəliyində də bunun ya işləmir, pankreasın sellullar ki, insulin düzəldirlər, insulin tərəşir edirlər qana, ya insulin yoxdur, ya da ki, olsa da çox azdır və müxtəlif olub xasiyyətlə. Yəni, qəlb mərəzinin ibarəti buna. Hala bu, keçən həftədə dedim ki, yenə təkrarlayayım, nəzər olay bunun, bu insulin azalay, o ki, cavanlar, tipi cavanlardır ya tip 1-dir ki, insulin əslən yoxdur. Bunun illəti fərziyələr vardır. Bir fərziyə budur ki, məsələn, virusudur ki, viruslar həmlə edirlər, o sellullar ki, bu insulini tərəşir edirlər, onlandır. Ya otom, yenidir, məsələn, rumatizm kimi bədən özü bir maddə düzəldir bu sellullar aradan falan, hər halda insulin yoxdur, o sellullar yoxdur. Bəli, kiminci tipində ki, tərəşi edirlər, bəli, xasiyyəti yoxdur. Hər halda qət gedir yuxarı. Yəni, ki, olmasın, xasiyyətin əldən versin filan, qanda qət gedir yuxarı, çün məsrəf olmuyor. Bədənin sellullarından bu götürülmür, bu cəzb olunmur, məsrəf olunmur, qət gedir yuxarı. Qət gedir yuxarı, qəndin yuxarı getmənin özünün hələ bir arızələri var ki, fişar xun gedir yuxarı, nə bilim, damarlara vurur, belə. Bəli, sellulların ki, bəsələ, enerjini üç yoldan ala bilər ki, ən rahəti qətdir, yəni bizim üç cürə qəzamız var, proteinlərdir, çərbilərdir və qətlərdir. Qənd işlənməsə, yolları bədənin sellulların funksiyonu, sellulların məqsədən funksiyonu, yolları müxtəlil olur. Müxtəlil olur, üçün qət bir maddədir ki, çox rahat enerjiyə təbdil olur, yəni enerji verə bilər sellullar və sellullar o funksiyonun hər nəmənə, hər sellul oluyor olsun, biləxərə enerjiyə ehtiyacı vardır, hər nəmənə. Məsələn, dərinin ki, rüşdəli sellulları, ya insan, ya qəlbin ki, ya əzülələrin ki, ya mədənin ki, bunlar biləxərə enerji istəyirlər hamısı. Bədən məmuli insan gündə təqribən 2000 ya 2500 kalori ya 3000 kalori adına enerjiyə ehtiyacı vardır. Bu enerjinin də 60%-i, mən keçən həftə dedim, 60%-i elə qətlərdən ələ gələ bilər, qalanı da çərbilərdəndir, vəzətlərdəndir, yolları.
illətləri cavanlarda da ərz elədim, ya virusudur, ya otoimmün, biləxərə elə dedim mən de, vəli zatlarda ki, sinli keçənlərdə biol bəzi amillər müstəhət edilir. Biri hərəkətin az olmağıdır, biri bədənin vəzinin çox olmağıdır, yəni çərbinin çox olmağıdır. Çərbinin bir xasiyyəti də vardır ki, elə bu ənsulinin məsrəfin, ya ənsulinin əsərinin müxtəlif yolları. Mən Rəhbər, lütfən gün arızələrindən mən danışacağım. Bir ki, qət mərəzi məmulən olar ki, bir tərəfdən də deyirlər familidir, o da ki, qət mərəzi vardır. Bir müddət bunu ignor edirlər. Yəni bilirlər, bədəni o mesela halətin əldən veribdir. Çox tez xəstə olur, ya çox idrarı vardır, ya çox susuz olur, çox su içir, çox maya içir falan. Bunları öz bilir. Bəli, ignor eləyir, vegdirin eləyir. De, hələ zad olmaz, hələ inşallah hesad olmaz. Olmaz inşallah, istəmək kesin dedirə. Yəni illər budur keçir. İllər görsən, bəziləri tez gedirlər dütürə, bəli, bəziləri görsən illər çəkişdə dütürə getsinlər, ta bunun vaqan mərəzi təşxis verilsin. Yəni, ignor olunur. Elə buradan başlanır. Buradan başlanır ki, insan qorxuyor. Yəni, 5 il, 10 il ki, qət mərəzi vardır bunun. Hesabı bədənində müxtəlil olubdur bunun ədədləri. Bəli, bu hələ dütürə getmirdi. Dütürə də gedəndən sonra bir yolları, yol elə o cür ki, məsələn, burada məmuldur. O cür diqqət eləmirlər. Məsələn, doktor mümkündür bir dəfə bunun qəndini tuta, ya iki dəfə tuta filan. Buna rejim təcviz eləyir, rejim dəsturun verər, məsələn, nüsxə verər, kurs verər, ya filan filan. Bəli, bu elə hələ ki nə bu inanmıyor ki, bu mərəz nə cür mesela bunu narahat eləyə bilər ki, nə inanmıyor buna? Yolların bir müddət də budur ki, bir müddətdən sonra görəsən başladı bunun arızələri. Arızələri başlayandan sonra biraz gec olubdur. Mənim yenə israrım bundadır ki, əgər siz bilaxırı insanın öz bədəninin vəziyyətini bilər. Əgər siz ehsas eləsiniz ki, bədəninizdə bu halətlər vardır, yəni tez xəstə oluyorsunuz ondan bir yolları, çox su içirsiniz, çox idrar edirsiniz, ondan vəziniz de artmıyor, çox da iştahınız vardır falan. Biraz bunlar məşkuk diyoruz. Dikkat edin, gidin doktora diyorsun, doktor xahiş edelim ki benim kendimi tut ya falan. Bu bunun ben bugün hala dermanları, hiç dermanları ben geçen hafta da dermanlardan danıştım ki kurslardı, zatlardı. Veli hamısından zaten geleceğim ben bu kısmete ki bunun nazır derman edebilmek. Ben isteyen bunun o khatarnak arızalarından bilebilirim. Biri kendini aşağı düşmeye. Yani orası qətmərəzləri vardı. Ve ensulin verirler ya kursiyeler ya her ne falan. Bunların yol bedenin mizandan çıkıptı. Yani mizan budur ki. Əgər qanda qənd çox olsaydı, pankrastan insulin tərəşirlərdi, insulin qənd gətirərdi aşağı, insulin ki aşağı düşdü, bir yol qət ki aşağı düşdü qanda, bir yol insulin azalardı, qət ki nə gidərdi yuxarı. Buna bədən öz mizanıdır. Bəli, bu şəkər xəstələrində bu yoxdur. Bu yoxdur. Və qərbdə də, məsələn, Almanda çox mütədavildir. Bu şəkər xəstəliyi olanlar, məmələn, ciblərində də bir dənə dəftərçi olur ki, üstündə yazılır ki, mənim qət xəstəliyi, şəkər xəstəliyi varım deyir. Yolları bunlar qəndin aşağı düşməyidir. Yəni ki buna koma da deyirlər, ya şok da deyirlər filan. İki halətdə. Əgər qənd qanda çox yuxarı getsə də bu halət üz verə bilər və çox aşağı düşsə də bu halət üz verə bilər. Yəni insan huşdan gedə, kumya gedə. Məxsusən qənd aşağı düşəndə bunun kuması xətərnakdır. Ta yuxarı olanda. Yəni iki halətdə də. Əgər 500-dən, 700-dən, 1000-dən o tərəfə getsə, miligram zətdir bunun. Mən 1000 deyəndə mənzurum bu qəndin əndazəsidir. Birisi təbiisi 80 ta 120 ta 160-dır. Bəli, mən 1000 deyəndə neçə bərabər artıq. Onda da mümkün insan kumuya gedə, huşunu əldən verə, filan əldən verə. Bəli, o qədər xətərnəşdir ki, qənd aşağı düşə. Yəni əgər 40-dan, 50-dən, 40-dan, 30-dan qalıb o
bəzi zatlara, yəni fərq eləyir bu reaksiyonlara. Əgər 40-dan aşağı düşsə, yenə bir yolları bahisi şok və bahisi kum olur. Bu çox xətərlidir. O ki, burada mərizlər üzərində bir dənə şild, özə ciblərində bir dənə kart fidənə qoyurlar ki, mənim şəkər xəstəliyim var ki, pərzən əgər xiyabanda, ya biyabanda, ya hər yerdə bir hal oldu, huşdan getdi, bilixərə orada insanlar keçirilə görürlər falan, bunun cibindən yazı boyun, bəziləri boynunu asırlar ki, görərlər ki, bunun şəkər xəstəliyi var. Əvvəl iş ki, buna görmək olar ki, buna biraz qət verəsən. Coca-Cola, şirin Coca-Cola ya şokolad falan. Və mən tövsiyə edirəm bu əzizlər ki, bu xəstəliyə vardır. Həməşə ciblərində bir şirin zad olsun, şokolad olsun. Baxsın şokolad. 4-5 dənə şokolad asınlar ciblərinə. Çünki insulin də verirlər. İnsulin tərəfdən vurarlar və qədəm də vurarlar. Mümkün qənd aşağı düşə və xətərlək olar. Və huşdan gedirlər. Rəhbər, lütfən nömrə 2-ni nişan verin. Burada mən 3 dənə sizə əks nişan verəcəyim ki, yadınızda qalsın. Yəni şəkər xəstəliyinin o had, yəni o xətərli arizələrindən biri elə qəndin aşağı düşməyidir. Qəndin aşağı düşməyidir. İndi ya insulini çox vurubdu, ya qəza yeməyib insulin vurubdu, ya qəzanı az yeyibdi insulin vurubdu, şəkərin xəstəliyi. Burada siz görürsünüz, burada oturubdu bir nəfər, yəni əsə ilə oturubdu zədənin üstündə və huşdan gedirdi. Bunlar xətərləşdi. Yolları hələ bu yıxılmıyordu. Bəziləri mümkün yıxılsınlar. Lütfən şümarə, nümrə 3-ü nişan verin. Görürsünüz, burada dənə Kilem xanımdır, xiyabanda yıxılıbdır. Və o xanım da görüb ki, bu yıxılıbdır. Heç kəsdə yoxdur, gəlib buna kömək eləyir və əlhəmdülillah, orada hamının telefonu cibisi vardı və fikir eləm, ya polisə fərq eləməz, ya polisə telefon eləmək, ya çox elə behtərdir urjansa. Urjansların da həməsi şümarələri məlumdur, burada götürür, bu urjansa telefon eləyibdir. Burada, məsələn, mən almanın gedişatından deyəm sizə, burada əgər o telefon eləsə, fikir eləm, 5 dəqiqə qalıb, 5 dəqiqə ta 10 dəqiqə düşdür oradadır. Ya əgərlən urjansın maşını oradadır fərəsayla filanla. Özü bu yıxılıbdır. Bunu mənə nişan verməkdən sizə ki, bu adları bilin siz. Yəni, şəkər xəstəliyi olanlar mümkündür, qəndi aşağı düşsün. Əlamətdə əvvəzə deyirlər, haysunga deyirlər, iti ac olmaqdır, ondan əlləri əsər yolları mümkündür, tərləsinlər, xoləsə halları olmaz. Əgər bunu, ya bəzilər hətta görərsən, tunelliş deyirlər. Gözlərində bir ağ nur, həlqə kimin gözlərində də olar ki, tunelliş, yəni o tunel ki, tunelin axırında bir işıq görsənər, tunelin axırında, eləncə bunların gözlərində görsənər. Yəni əlamətləri bunlar çox zəd edirlər, acı olarlar, iti az deyirlər, haysunga deyirlər, mümkündür tərriyələrdə, əlləsə əzər, əsəbi olarlar, falanlar. Əgər diqqət eləməsələr, yəni tez bədənlərinə şəkər ya qət ya şokolad getirmə, hər nə getirməsələr, budur huşdan gedərlər. Yolları bu bir növdü. Bir əksə yenə sizə mən nişan verim. Şumarə 4-dür, bəy. Və görürsünüz, bir cavandır. Burada, yəni bu əksləri ki, mən istəyirdim bu əksləri sizə hazırlayan burada nişan verəm. Bunu vaxt ki, şəkərin azlığı qanda əlamətində mənədir, kuma deyərlər ya şok deyərlər hər nə mənə. Bu əks gəlir. Və bu da görürsünüz burada bir dənə cavan xanımdır burada. Qəndini aşağı düşübdü və budur ki, xılıbdı. Bunun adı nədir ki, əvvəlin iş ki, hər kəsin əmənə. İndi bunun qəndi ya yuxarıdır, ya aşağıdır. Siz fərz eləyin, ya belə bir bənanı buna qoyun ki, bunun şəkəri qəndi qanında aşağı düşübdü. Yəni, əgər fərzən 500-dür, ya 7, yəni yuxarıdır belə deyək. Siz biraz ona şəkəri verirsiniz, mümkün ki, 100 də yuxarı gedər. Elə xətərdir. Vəli, siz bənanı buna qoyun ki, bunun şəkəri qəndi azalıbdır. Buna əvvəli ki, ya Coca-Cola-dır, ya şokoladdır. Məxsən budur, huşdan gedənlərə yolları şokolad olmaz, vəli şəkər. Şəkər getirmək. Coca-Cola-dır, ya həmin qətlə sudur, fərq eləməz hansı. Xüləsə şəkər olsun. Yolları bu zatlarındandır ki, bunu hətta həməşə diqqət edin. Mən bunu məxsusən bu dəfə bərnaməmdə qoydum ki, siz biləsiniz. Yolları bunun müalicələrində mən yenə bir əksəd eləmişəm. Şumarə 5 Rəhv bəy. Bu ənzulun
əsərinsiz biləsiniz. Neçə cür insulin vardır? İnsulin vurmaq, insulin dedik. Bəzilərinin təsiri çox tez başlanır. Yəni 5-6 dəqiqə, 7 dəqiqədən sonra siz görürsünüz burada 7 dəqiqədən sonra əlbəttə damara vurmazlar. Həməşə dərinin altına vurur. Həməşə. Heç məqə damara vurur. Damarda fəlat bimarsan da vurarlar. Baxın. Yəni siz heç məqə damara vurmayın. Orada görürsünüz 7 dəqiqədən sonra başlanıbdır. Sonra əsəri gedib səri yuxarı sürətlə gedib yuxarı və demək olar 3 saatdan sonra əsəri gedibdir. 2-cisində görürsünüz bu biyaz ondan əsəri biyaz çox çəkir. 7-də yəni yer 7-də vurubsa demək olar 12-5 saat bunun bədəndə əsəri var. Yəni 3 saatdan sonra maksimumdur. Ondan sonra yenə gəlib aşağı. Bir növ insulinlər də var ki, zətləri əsərləri çox yəni çox bunlardan çoxdur. Saat 7-də vurubdur. Saat 17, 10 saatdır və bir cür əsər var bunların ikisinin qatışdırıb bir-birinə. Yəni həm yəni ikisi zətdir. Həm əsəri tez olsun və həm də əsəri biraz bədəndə çox olsun. Bunu insulinlər, yəni sizə məlumat vermək üçün bunu insulinlər. Əlbəttə kurslar da vardı, bir də kurslar vardı. Bəziləri qəndin cəzb olmağının qabağına deyirlər, bəziləri insulinin tərəşü, pankreasdan tərəşü olmağını çoxal deyirlər filan. Bəli, məsələn, olar ki, insulinin tərəşüyün çoxal deyirlər, o gərək bədəndə insulin ola, yəni pankreasın selluları əqəllən biraz insulin tərəşü eləyə və illə faydası yoxdur. Bir də bunlara hamıdan çox əsərli insan o stil, yəni zindiyancılığın stilini biraz dəyişsin, yəni ayrı formda özün amad eləsin. Ayrı formda əmələni, məsələn, 3 vədə gündə qəzə yiyəcəkdir, adət eləsin, bu qəzaları tez-tez yesin, mütə az-az yesin. 6 dəfə gündə yesin, ya 5 dəfə yesin. Sübhanə yesin, naharla sübhanənin arasında cinəb zərrə yesin. Nahar yesin, naharla şamın arasında. Yəni 6 vədə, yəni bu yollarından biridir. Və qəzasının formasını, yəni o adət eləmişdi ki, çox şəkərli, şəkərin ki özü yox, bəli, düci, yeralma, çörək məxsusən, ağ çörək bunlar. Çünki şəkərə dönəklər qanın, o metabolizm zətlərində qanın içində. Büdür eləsin ki, yəni şəkəri kamilən kənara qoymasın. Çox da fərzən adət bizim məntəqənin adəti, mən biləyəm də, özələm, Şama görərdin, düci yərdilər, fəqət düci. Yəni, bizlərə xuruş olsaydı, filan olsaydı, ya çörək, ya yer alma. Bunlar görürsünüz, xalis şəkərdir. Yəni, biz eləsin ki, qəzasının bu üç zətdən olsun. Həm şəkər olsun, nişastı olsun, düyü olsun, ya həm ət olsun və həm də yol obrisi, çərbi olsun. Ta enerjisi kamil olsun. Mən keçən həftə istəyirdim bunu nişan verəm. Bu həftə nişan verəm. Nümrə 6, Rəvvə. Nümrə 6, siz görürsünüz, bu Hətmən tanıyırsınız. İki nəzərdən ben bunu eləmişəm. Biri də bu rejim qəza barəsindədir ki, məsələn, bu, görürsünüz burada ağay Rəfsəncani belə qəza qoyub qabağına. Bunu şəkər xəstəliyi olan adət eləsin ki, yolları belə qəzanı qədər eləməsin. Mən ərz elədim ki, 3 qismətə bölsün, yəni 5 qismətə, 6 qismətə. Burada bu iki nəzərdən, icazə verirəm, bizə də bu biraz siyasətə keçin burada. Hələ düyü heç, məsələ, fikirləm, portakal su deyil, onun da şəkəri vardı. Ay, Rəfsəncani, bir məmləkətin biləxərə rəisidir. Aya bu fikir elə ki, hələ uzaq yox. Belə bunun Tehranında minlər, yüz minlər insan kartonlarda yatırlar, şam adətləri yoxdur, ya uşaqların əvvəzinki mədrəsiyə yollayırlar, yollayırlar xiyabanlarda, ya yolçuluq eləyirlər, ya bir yol sigar satırlar, ya bir yol Tehranın xiyabanlarında maşın şəssis eləyirlər. Yəni, ay, Rəfsəncan heç buna fikir eləyir. Bunun siyasi qisməti də elə mühümdür. Belə o tərəfdən də, əgər bu ağay Rəfsəncani məriz olsa, bunun, siz mütməyin olun,
Bunun bəhtərin düktürləri var. Hər qismətdə, hər sahədə daxili yolları, qüdət, şəkər xəstəliki, qəlb düktürləri, bunların hamısı məxsus düktürləri vardır. Bir zəfə bunların davaları, hamısı Avropadan, Amerikadan gəlir bunların dava dərmanları, yolları. Mən Ləxara bu əksi də eşiyə verilibdi də. Əgər bu Avropada qərb ölkələrində verilsəydi, bunu elə bunu böyük bizə də elərdilər buna. Hər halda çox üstə mən siyasətlə edəm, vəli bu nəzərdən hələ mən qoydum bu əksi bura, ki insan rejimin formunun yolları dəyişsin. Mən bunun dalıcan bir ayrı zat eləmişəm ki, çox səbzi, olar ki, bir istilah buğdanın kamil nişastası yox. Bu da görürsünüz, kamilən bir salim mi qəzadır? Əlbəttə bu qəza deyil. Enerjini kamilən bu bədənə təmin edə bilməz enerjinin hamısını. Bəli, biləxərə salim zətdir. Yəni qəza ilə çox səbzi çox zətdir, bir salim qəzadır. Mən bunların ikisi ilə bir-birinə müqayisə elədim ki, ondan yolları o qəzadan yolları rejimi qəzası nə verilsin və hərəkətin çox olsun. Ki nə mən dedim? Məsələn, bizim Şəhristan analarımız, xanımlarımız bunlar adət eləyiblər. Məsələn, bunlar işi nə mənə? Aşpazxanada iş görməyə bunlar iş bilirlər, hərəkət bilirlər. Xeyr, o hərəkət də. Hərəkət də. Hərəkət əqəllən qədəm vurmaqdır. Əqəllən qədəm vurmaqdır. Hətta əqəl qədəm vurmaqdır hərəkət. Hələ ayrı zadə demiyorum. Vəli bizim ağalarımız demiyorlar, onlar, məsələn, onlar ki, çabandılar, onlara demək ehtiyacı yoxdur, onlar işləyirlər, onlar çalışırlar, ağır, cüngül, belə çox şirirlər onlar. Vəli xanımlara mənələm ki, itfaqan fikirləm elə çoxu da xanımlardadır, yəni xəstəlik. Həm vəznləri çoxdur, həm hərəkətləri azdır, həm qəzaların formuları, çox yağlıdır, çox nişastəlidir, çox belə çərbləri çoxdur və kalorial da çoxdur. Mən keçən həftə kaloridan da danışdım kalori barəsində ki, insan nə qədər məsələn eləyə bilər insan özü, kalorisini özü bilsin. Vəzninin çoxalmağını da özü bilər. Yəni bir ayda bilər ki, mənim vəznim çoxalır ya çoxalmır. Məmnunən bunlara görə diqqət eləmək. Şəkər xəstəliyinin özü, ərz elədim, özü xətərlidir. Bələ bunun arızələri çox xətərlidir. Bunun arızələri mən Rəf bəy nümrə 8. Nümrə 8-də siz burada bir dənə bədəni görürsünüz demək olar. Yolları o vəsətdə sinədə qəlbdir. Damarlar çıxırlar, qırmızı qərə damarlar, qola gəlir. Təribən elə bu cür, eynən bu cürdir. Və başa gedir, o qəlbdən də aşağı yolları rudələrdir, qərəciyərdir, yol. Oradan gedir əndamlara, sol tərəfindəki damarları çəkirdi bunlar. Bu arıza, bunun, bu xəstəliyin arızası bu zətlərdə çox-çoxdur. Çox-çox. Gözdir, bir keçən həftə də dedim. Yine əks nişan verəcəm, gözün şəbəkiyəsi. Oradakı damarlar, istilab və əsəb çıxır. Burada da əksin qırıbdır əlbəttə. Səkdəyi məğzilərdir, beynin səkdələrdir. Yəni, vəxt ki, damarlara arızəsini verdi və damarlar daraldılar. Hesab məlumdur. Beynin damarları, gözün damarları, qəlbin öz damarları ki, şumara birinin altında qəlb ki, orada da bir dənə əks vurdu ki, orada qəlb infarkt eləyibdir. Səkdi qəlbi deyərik biz. Üstəkinə səkdi məğzi biz deyərik, əlbəttə öz dəlimizdə və beynin səkdəsidir. Qəlbdir, yol gəldi keçdi. Böyrəklərdir. Yaxud ki, böyrəklərə arızəsini vurdu, fişar xun gedəcək, yuxarı böyrəklər işləməyəcək. O cür təbii, ura gedəcək yuxarı, kreatinin gedəcək yuxarı, kreatinin getdi yuxarı yolları, tamam arızası bədəndə fəxş olacaq yolları. Çəkəcək deyəlisə. Ondan, yol. Əsəblərin zatlarıdır ki, noropati deyərlər.
axır mərhələlərində insan əslən hiss eləmir, qızı yansa da hiss eləmir yolları. Damarların tutulmağıdır yolları. İndi əllərini nişan verəcəm. Bunlar bu arizələridir. Nə cür eləmək olar, bu arizələri eləmək? Eləmək olar. Keçən həftə də dedim ki, nə deyəm siz, eləmək olar. Bunlar ki, şəkər xəstəliklərdir, lütfən örgəşsinlər hər halda. Əgər imkanları vardır, əvvəlini şey görsünlər ki, bu neçə zədə görsünlər, fişar xunlarını tuta bilsinlər, qanlarının qəndini tuta bilsinlər, fişar xunlarının qanlarının qəndini bunları tuta bilsinlər. Və başqa zətlər də vardır. Vərziş eləmək, vərziş deməyən vərziş eləmək, hərəkət eləmək ki, pul istəmək. Gözsün gündə bir saat xiyabında qədəm vursun, fırın əsrin. Çox-çox mühümdür bunlar. Bunlar bu arizənin qabağını saxlayırlar. Yəni, biri əgər diqqət eləsə, mən deyən sözlərə diqqət eləsə, mümkün çəkər xəstələri ki, bunu bir təbii ömrün eləyə. Əgər 40-sinində, 50-sinində, 60-sinində çəkər xəstələri yutubdur, təbii ömrün eləsin, topaşa vırsın. Müdahilə sahədə bunları bilsinlər. Belə hamısının, sözümün əvvəllərində dedim, hamısının düktürün boyuna yol salmasın. Düktür getdim, düktür baxdı. Getdim keçəndə, 2 ay bundan qabaq etmişdim düktürə, düktür qanımı tutdu, dedi, hə, çox, biraz da deyilə filan. Düktür də getsin, kontrol eləsin. Hər 3 aydan bir dəfə düktürə getmək kifayətdir. Getsin, kontrol eləsin. O da daxilidir düktürlərinə baxsan. Daxili düktürləri ki, qət mərəzdə bunların rişdələrinə mərbut olur, onlara. Yolları, 3 ay kafedir, qalanın özü eləsin hamısı. Qəndin tutsun, fişarın tutsun, yolları ayrı zatlarında. Cəzə veririz, mən bir başqa əksədə keçək. Yolları şümarə 9, nümrə 9, Rəhv bəy. Bu çox bir gözəl əksidir. Siz bu əksləri də görəndə, biraz mənim dediklərim biraz yaxcı yetir. Başa düşülür. Sol tərəfdə görürsün, bir dənə təbii gözdür. Görürsün, o damarlar, qırmızı damarlar qışa çıxıbdır orada. Və düktürlər ki, göz düktürləri oftalmoskopla ya dəstqahla mərzin gözlərinə baxırlaraq, oradan əks əsalırlar. Yəni, bu təzə dəstqahlar əks əsalırlar. Bizi vursun, qışın əks əsalar, yolları əks də verir işte, hətta mərzə də verirlər burada. Yolları sol tərəfdə gözün zadıdır, təhid seçimidir, damarları, o sarıdakı gün kimin orada görürsün, o da əsəb oradan çıxır. Gözün əsəbi oradan çıxıyorları. Bu salimdir. Vəli sağ tərəfə baxanda yenə görürsün əsəb vardı, o tərəfdə vardı, yolları damarlar da vardı. Vəli yavaş-yavaş sarı ləkələr düşübdü bura. Burada məmuldür. Bəzi zətlərdə məmuldür. İldə bir dəfə əqəllən ildə bir dəfə göz düşdürür, şəkər xəstəliyi olanları göz düşdürür, müayinə eləsin. Göz düşdürür, müayinə eləsin ki, alarmdır. Yəni, zətlərdə acirdir. Əgər gözdə bəzi təğiyyirat tapırdı, bunun qəndi əməlli başlı kontrol olunmayıbdır. Yolları düktürünə də yazıq, özünə dedi ki, lütfən diqqət eləyiz, qəndin kontrol olunmayıbdır və gözün zətlər başlanıbdır. Gözdə zayiyyə, əvarizi, bunun arizələri gözdə başlanıbdır. Mümkündür bu yolları pişrəft eləyə. Pişrəft eləyə və pişrəft eləyə, məsələn, 10 ildən zətdən sonra yox. Pişrəft eləsə, 1 ildən, 2 ildən sonra görəsən, göz tamam işığın və binayəsini əldən verdi. Gözdən sonra, yəni, böyrəklərdir. Böyrəklərin damarı. Burada şümarə, Mücahid Bey, bir şümarə qoyuram, hansıydı bu? Şümarə 10. Gözə ləksdi, böyrəkdən salıbdi. Əlbəttə, boruş veribdi. Böyrəyə boruş verib ki, idrar burada tərəşi olur və yolları tədiri. Böyrən, o üzvlərdən ki, böyrək, məsələn, mümkündür qəlb dayansa, insan elə o an həyatı xətərdədir. Vəli böyrəndə əgər böyrək narəsi oldu filan, deyək, mümkündür o ləhzəz eləməyə, vəli çox zaman çəhmədir insanın həyatı xətərə düşər. Ki, dializə çəkir, filan əcəcəcə. Böyrək, yəni, o həssas üzvlərdən biridir. Yəni, deməklər, bu üzvlərin hamısı bir-birindən həssasdir. Vəli, məsələn, insanın bağarsığı 8 metrdir, bunun mümkündür, hətta 6 metrin, 5 metrin götürmək olar, kəsib götürmək olar. Kəsib götürərdik də biz. Yəni, məsələn, böyük bağarsaq, deməklər, hüdudən 40 santimdir, belə 40-50 santimdir. Onun axırda biz ərəsini qoymaq olar. Yetişər bu yəni.
Bəli, böyrək o üzvlərdəndir, böyrəkdir, kəbətdir, yolların ağciyərdir, qəlbdir yol. Məsələn, mədənin, çox onlar ki, səhərətdən mədə tutarlar, kəsib götürərlər. Mən şəxsən özüm çox əməl elərdim bu dətlər. Bəli, mədəsiz, bizim mənim həmkarım var deyə, Suriyəlidir burada, özdə cərrah yoxdur bizlə. 30 il bundan, 30, 25 il bundan qabaq mədəsini komplet kəsdilər, götürdülər. Təbii də zindiyançılıq edir. Adət eləyibdi, biraz qazanır, yavaş-yavaş, yəni az-az yeyə qazanır filan dedi. Bəli, börək istəyən çox sözü uzatmayam onlardan ki, börək çox həssasdır. İki dənə də, biri mümkündür biri yetişə. Bəli, vaxt ki, bu xəstəlik böyrəklərə vurur, bunların ikisini də, iki tərəfə də vurur. İndi ki, orada maşallah böyrək alveri çox zaddı. Çünki biri hüdudən, biri yəni bədənə kafidir. Təxribən. Birini satırlar. Onlar böyrək onlardan ki, şəkər xəstəliyi bunu da narasa edə bilər. Müvazib olmaq. Haradan nəcür qabağını almaq? Şəkər ilə. Şumara 11 dillə həmindir. Siz də görürsünüz, burada iki dənədir. Yine birin boruş veriblər sol tərəfdəkin, sağ tərəfdəkin boruş vermiyiblər. Burada o da zatlardır, bir əsla haliblərdir. İki tərəfdən gəli aşağıda məsanədir. Məsanədir, gəli orada məsanədə cəm olur yolları. İnsan bir miqdarı vardır, o miqdardan sonra bir yol ehtiyacı edir ki, dəf olsun bədəndən. Bu da bir öyrəndətlərdir. Mən bu bəşkiləri nişan verməkdə bir yol, yenə deyəm, sizin insan görsə yaxşı. Şumara 12, Sayın Rəhbər, şumara 12 beyindir. Orada insanın beynidir. Qarbən siz az çox tanıyırsınız, şəkillərini görübsünüz. Yadatlarında. Orada qabaq qismətində səkdi məğzidir. Bunu da görmüşsünüz. Yani bunlar hamısı mesela kırmızı damarlar ötlerine bahsediyor. Ayrı arızalarından damarları daraltmak, bedenin azalarına kanın az gitmeyi, məxsusən qıça parmaqlara, qıçın parmaqlarına qaçınan gitmeyi. Yani şeker hastaları görürsen kişilerinde yara tapıldı, gereldi, kesildi falan filan vardı. Bunlar da vardı. Şumara 13. Ben o defa da nişan verdim. Bu defa da elbette bunun en bayağı aksamı vardı. Bazıları vardı ki kesilipti, bazıları vardı kamilen gerelipti, bazıları vardı kamilen yaradı, bazıları falan. Ben istemedim o hatta nişan verem. Fakat numune için. Numune için bunu nişan verem ki Bu da ibarət şəkər xəstəsi olanları üçün arızələrindən biridir. Bəli. Yol. Burada Almanda mən deyəm Fußpflege. Fußpflege yəni ayaqlara yetişmək. Yəni bəzi düktür dərlər bunlar, bəli gedib doğrasını görüblər, dərsini oxuyublar filan. Qıça yetişməyəm. Mən qıça yetişməyəm. Gəzdim bu loğatı türkcə, öz türkcəmizdə tapam, tapılmadı. Məsələn, Anadolu türkcəsində yazmışdı ki, ayaq sağlamının uzmanı. Fusfiligə, almanısı fusfiligədir. Zaten filigin, qıçın, qıça yetişmək. Ayaq sağlamının uzmanı. Məsələn, öz türkcəmizdə də mən tapa bilmədim əməlli başlayayım. Ne, loğat tapmanı. Bəli, Mən bu tərcümə edirəm ki, yetişmək, qıça yetişmək. Orada şumara 14, Rəvf bəy, şumara 14-də siz görürsünüz. Aslında bunlar görürsün, mətəbbində əslən. Və bimə də verir. Buranın bimələri də verir. Orada da şəhristanlarda olar. Fikirdəyəm, olar. Onlar bilirlər. Yəni, qıçı nədir saxlamaq, qıçın dərisini qoymaya, insan quruya, müvazib olaya bilə, toxunmaya. Dirnaqların tutmağın hətmən rəvişi vardı yolları. Dirnaqları nədir tutsunlar? Hədə burada zətləri vardı, bir kilas vardı. Mən də getdim yollar dedilər, əsən dirnağı zətlə, sürtməklə. O dedi, sürtün. Əsləncə deyiləmiyəm, mümkündür naxın gir, ətin, bir zərrə ətin
Bir zərrətin kəssə filan mümkün deyil. O bir zərrə yol iş açar. Böyük iş açar. Böyük arizə verir ki, mesela qıçın tərəfi kəsirlər ya buradan kəsirlər. Bu fuz filiqa. Bunu da qoymuşam burada ki, qıça da məxsusən. Onlar ki, şəkər xəstələr qıça da məxsusən yetişsin. Çox mühüm bir yol. Şumara 15. Şumara 15. Əlbəttə mən istəmədim. Vaqat bunun nümunə üçün sad elədim ki, orada baxanların adları İslam negatif təsir qoymasın tamaşa edənlərdə. Bu da bu növüdür. Bu da görürsünüz, qışların, Laçın yolları təmiz saxlamağın falan. Qış da bir əl kimin bir həssas bir üzvü. Qış olması da insan görürsünüz, zindiyancılığı xətərə düşmək, vəli müşkül olur. Yollar bir də narahatçılıqlar ki, şəkər xəstəliyinə mərbutdur. Əlbəttə, çox danışmaq olar bu barədə. Mən bugünkü izadımda çox bu qəndin aşağı düşməyi çox təkid edirdim və buna xatir də bugünkü nə şəkər xəstəliyindən qəndin aşağı düşməyi xətərnakdır və yolu nə mənədir? Əgər biri şəkər xəstəliyi var, ehsas elədi ki, qəndi aşağı düşübdür. Məmələn, bədənin adətindən bilər. Əlinin əsməyindən, bir yol tərləməyindən, bir ağ nurani gözlərində, bir işıq gözlərində görsənməyindən, özü görər ki, cüzat görəyik yolları. Və ac məmulaj də ya, bunların ac olmağı deyədilərindən çox məsələ, iti ac olarlar bunlar. Bunda zədə eləsinlər, bir miqdar ya alma yolları, portağal, Coca-Cola, ya cibində şokolad varsa şokolad, ya şəhərdədir, ya biyabandadır falan deyil. Mən burada bir vaqiyə deyim. Alman İttifaqın bu böyük siyasət mədərlərindən biri ki, kanselerdir besilə ustanlarının birində. Bunun da şəkər xəstəliyi var idi. Yol getmişmiş gəzməyə, yol qədəm vurmağa biyabanda falan da. Yol bunun qəndi aşağı düşür. Aşağı düşür, bu gedir kumuya. Quşdan gedir. Telefon elə düktür gəlir falan. Düktür yolları hələ bunun müsaadə varmış. Düktür də başlayıb ona masajı qəlbizat verməyə buna falan. Yaz masaj verə bilər. Bu da çox çağıdır. Çox çağıdır yol. Bunun bu masaj qəlbi zatdır da. Bu reanimasiyondur falan. Mümkün deyil dəndələr də sızır. Bunun dəndələrlə də sınır yolları. Aparelər quşdan da getmişmiş, lula vurilər, nəfəsin məhsulunu xuləsə, aparelər xəstəxanaya çox da çağırdı, bir yada sinin yuxarıdır. Bu, fot elədi. Fot elədi, yəni, belə deyək, bu çox məhrufdur. Qəndin aşağı düşməyi çox məhrufdur. Yəni, sən mübazib olun. Böyle, ərz elədim, həmişə cibində şokolad olsun. Və əgər görsələr, ehyanən biri xiyabanda fərzanda diləyibdir, məmlən bunların ciblərində olar və o xiyabandakı Coca-Cola. Coca-Cola diyorlar. Bunlar bir də şəkər xəstəliyinin barəsində bir də sözlərdir ki, mən bugün danışmaq istədim sizindən. Yenə əgər sualınız olsa, biz telefonları açacaq. Sualınız olsa, yenə mən, əlbəttə, yaddan çıxıq. Yəni, yarım saatin içində bu vəsaitdə xəstəliyi yarım saatin içində de, yaddan çıxıq. Çıxan mətləblər çox olurlar, sözlər çox olurlar. Bir yolları davası məlumdur. Yəni, şəkər xəstəliyi məlum oldu ki, hansı növdəndir, hansı tipdəndir filandir. Davası demək olar məlumdur. Vəli çox davasından, kurslardan, inədən də vacibdər odur ki, rejimin bilmək. Mən keçən həftə hətta bir kitabmışam verdim. Ümid edirəm ki, təhvil verə bildim o kitab. İranda da olar, orada hər zət yazılıbdır. Yəni, hətta, məsələn, bir boş qap düğünün, ki, rəm hesabları, onda da yazılıb ki, nə qədər bunun şəkəri var, nə qədər filan zədi var, nə qədər filan, nə qədər vitamini və sayır zətləri, biyolları. Və hərəkət. Aslan, hərəkət, hərəkətdən mənzurum budur ki, işləmək, qədəm vurmaq, vərziş eləmək, yol zətləri. Bu bir qismətləri, bir yolların, icazə versiniz, mən elə keçək ki, nə
bu qol ağrı qısarı mətləblərinə ümumiyyətlə mən bu həftələrin əvvəllərində ümumiyyətlə qol ağrıdan, çiyin ağrıdan danışdım. Və yenə keçən həftə də sual gəlmişdi ki, çiyin ağrı. Çiyin ağrı nə ola bilər? Çiyin ağrının şumara 16 sayın rəhbər, şumara olan 16'nin siz burada bir ağanı görürsünüz, kolunu yukarı yaparabilmeyin. Çin ağrı ya belə deyək, illətləri vardı. Ya təsadüflərdən sonradır ki, sınmışmış, ya çıxmışmış, ya keçən həftədə biri telefon vurmuşdu, bərkə düşübdü, çəkibdi filan. İndi ağrıyı tərpədə bilmeyin. Yaxırə zərbədir də. Ya zərbələrdən sonradır, indi təsadüf olsun, vərciş təsadüf olsun, vərcişlər olsun yolları. Ya da ki, yavaş-yavaş öz-özünə gəlir. Öz-özünə çiyində, çiyin ağrıları öz-özünə çox gəlirlər bilər. Yəni, burada bir bəzi həssas tendonlar vardır, həssas vətərlər vardır ki, birinin adı rotator manşetidir. Rotator manşetidir. Əksdə ki, A yazılıbdır, sağ əksdə. Orada bir balaca biz sitarədə vardı. Orada qırmızı da vardı. Rotatorun manşetində mən yenə təhsilə türküsünü tapa bilmədim. Rotatorun kaf ki, ingilisi zaten götürmüşdü Azərbaycanca və türkçəsi də yoxdur. Rotatorun manşeti birindəndir. Onun bir istilah yeyilməyi, onun aradan getməyi, onun qalınlaşmağı, onun nədənəyi bahis olar ki, insan qolun tərpədəndə, ya tərpədə bilin, yuxarı qalxsa bilməsin, ya yuxarı qalxsa da ağrısı olsun, bətər ağrısı olsun. Yolları rotator manşeti impingement sindrom da deyərlər buna. Impingement sindrom şumara 17, Əziz Rəyov, şumara 17 mən fleş vurmuşam. İllətləri çox-çoxdur ki, çiyin ağrı, çiyinin məfsəli ağrı və yuxarıda qalxıza bilmək. 4-5 dənə məmul illəti vardı. Biri də bu, siz orada görürsünüz, mən zaten vuracağım, o balada ki, ağ, mesela kalk diye, sümük de de ya, kalsiyum diye kalk diye falan, o orada gerek olmuyor sulen. Şimdi siz, şimdi orada vardı, dönü bir tane mərizdi, eşi oturuldu, orada vardı, ya indi bu vətər tandon orada bu format düşübdü ya orada bir burza vardı o zaman düşübdü bu kolun qalxıza bilməz. Fərz edin əgər istəyə bu kolun bu aşağıda ki o dairə kimi görürsüz o da kolun sümükidir də məfsəldir yolların əgər istəyə bu qalxıza yer istəyə bu qalxıza bu sümük qoymayacaq. Keçən həftə də bir dedim məsələn qalxıza bilməz. Çoxdur bu. Çox. Bəzilərin əsadə əkslərdə görmüyorlar. Məsələn, bunu görmüyorlar. Bu əksi mən sizə işə verəm, bunu görmüyorlar. Bəli, çoxların görmüyor olmaz. Əsadə əkslərdə görmüyor olmaz. Ya sonografi eləyəsən, ki biz çox sonografi elərdik, ya MRI, orada bilinər. Orada bilinər illət hardadır, hansı tandonlar, hansı mənə hansı və illəti kamilən bilinər. Və kamilən bəlləndən sonra müalicələr də fərq edir. Əlbəttə bunların bu formasının bu gələn mən əks nişan verdim. Bunun mümkündür ultraşalla, sonografi ilə ya bəzi zatlarla bu ləkəni oradan əritmək ola. Bəli, çoxlarını da əritmək olmayı. İlləti ki, məlum oldu, yol təsmim tutular, nə olsun, ya artroskopi olunsun, məmulən artroskopi olunur, çox artroskopi olunur Almanda, həddən artıq artroskopi. Olunuyor Almanda. Çox da iş görmüyorlar artroskopi ilə. Yani Lula Selma'nın çox da işler görmüyorlar. Evet, ile. Bir de verzişlerdi. Ben bir gün eğer olsa size bir no, bunun mesela təmrin eləməyi, verziş eləməyi ki çiğne mərbutdur. Ben bir gün size iki tane nişan vereceğim size. Eğer vaxtımız olsa. İki tane vaxtımız telefonlarla da telefon az olsa ben nişan veririm size. Yani mənzurum budur ki denilen asıl var impingement sindrom. Impingement sindrom latinisi deyik ki, Türkçesi yoxdur. Ne mənə deyim. Ya bu sümük
əmələ gəlib orada bu artıq kalsium orada da rüsub eləyibdir. Ya tendonlar zayiət tapıbdır. Hər hal qalxa bilmir yuxarı. MRI olandan sonra bunlar bilinərlər. MRI olandan sonra bilinərlər, təşxis verirlər və düşdür bilər ki, bunu yenə obrisi ağrılar kimin, bel ağrılar kimin, diz ağrılar kimin. Əvvəl sən eləş bunu jimnastiklə, fizioterapiyayla, gəldi keçdi, konservativ davalarla, dərmanlarla bunu müalicə eləş. Ortopedi qismətində dava dərman təəssüflə mən dostlarımız bu telefon edənlər də soru şeylər bunun bir nüsxə verir filan. Ortopedi qismətində, məxsusən ortopedi qismətində dava dərman fəqət müsəkkindir. Yəni, əsl müalicədir. Əsl müalicə yerlə gimnastikdir, nərmişlərdir, fizioterapidir, bulardır, yolları, ya da ki, əməldir. Ya da ki, əməldir. Mümkündür bəzi kurslar, məsələn, kortizon və rumatizmdə filan da kortizon bir müddət məsələn ağrıların qabağını ala bilər. Hə? Bəli, əsl dərmanı da əsl dərmanı elə fizioterapilərdir, filandır ki, mən nişan verəcəm ki, o əzələləri biraz uzatsın, əzələləri təqviyyət eləsin, ondan məfsəlin özün hərəkətə salsın, məfsəl özün hərəkəti qurumasa da zad olubdur, çox mesela fonksiyonun əldən verirdi filan. Yolları və əgər bunlarla da şumarə fikirlən biri gəlməyibdir. Şumarə bir də şumarə bət eləməmişəm burada. Bir şumarə yuxarı Rəvf bəy. Şumarə 18 şahid olmuş ola. Yəni, niyə burada düşməyibdir? Şumarə 18 gələcək, ya gəlmədi orada. Protezi nişan verir burada. Bir yol bunlardır. Mən bu gün dediklərim şəkər xəstəliyi barəsində və çiyinin, məfsəlin barəsində bu qədər. Və əgər yenə suallar olsa, o sualların mətnində deyə bildik bu barədə danışaq fasilədən sonra. İcazənlə bir az fasilə alaq. Sonra mən iki dənə sizə video, balaca video nişan verəcəyim ki, siz eləyə bilərsiniz. Çox rahat, özünüz də bu işləri evdə görəsiniz ki, məfsəlləriniz və ağrısı çox-çox azalar. Əlbəttə, bəzilərinki yerə cərrahi olunur, onlar ayrıdır. Bəli, çoxlarınınki eləmək olar jimnastiklə, fizioterapiyayla, bu zətlərlə qabaqlamaq. Rəf, bir ara Allah, bir aradan sonra mən yenə xidmətinizə varam.